Bismillahirrahmanirrahim. Bu dünyada hamiye, ahiretin günü ise yalnız ve yalnız iman sahiplerine merhamet gösterecek Allah-u Teala'nın adıyla başlayırım. Allah'ın salam ve rahmeti olsun alemlere rahmet olarak gönderilmiş aziz peygamberimize ve onun pak ehli beytine, mukaddes imamlarımıza, hansılar ki Allah-u Teala onları bütün çirkinliklerden azat etmiş ve onları tertemiz, pakize karar vermiştir. Allah'ın salam ve rahmet olsun zamanımızın imamı, Allah'ın hücceti, yeryüzündeki nuru ve delili, ağam ve mevlam İmam Zaman Aleyhisselam'a. Allah'ın salam ve rahmet olsun siz aziz değerli Zehra şebekesinin tamaşaçıları, hamınızı samimi kalbden salamlayır. Allah'tan her birinize dünya ve ahiret saadeti dileyirim. Bismillahirrahmanirrahim. Laqad arsalna rusulana bil bayyinat wa anzalna ma'ahumul kitaba wal mizan liyaquma an-nasu bil qist. Biz peygamberleri açık aydın delillerle nazil ettik, gönderdik. Ve onlarla kitap ve şeriat yolladık. Ta ki insanların arasında adaleti berkarar etsinler. Son zamanlar, xüsusən sosial şəbəkələrdə müəyyən dairələr tərəfindən insanların zehninə müəyyən bir şübhələr atılır. Şübhə bundan ibarətdir ki, ümumən insan ağlı həqiqətləri dərk edir. İnsan ağlı nə cür yaşamağın lazım olduğunu bilir. Ağıl dərk edirsə, Allah'ın peyğəmbər göndərməsi, şəriət göndərməsi, din göndərməsi lüzumsuz bir işdir, mənasız bir işdir. Biz özümüz dərk edirik. Çünki əgər peyğəmbərlərin dedikləri ağla uyğundursa, zaten bizim ağıllarımız o peyğəmbərlər demədən də elə həqiqətləri dərk edir. Ehtiyac yoxdur o peyğəmbərlərin nəyisə deməsinə. Əgər o peyğəmbərlərin dedikləri ağılla uyğundursa, ağıl dərk edir, ehtiyac yoxdur. Ağılla uyğun deyilsə, zaten insan onların dediklərini rədd edəcəkdir. Çünki insan onun ağılına uyğun gəlməyən heç bir şeyi qəbul etmək istəməz və həmin şey heç vaxt ayaq tutub yeriyə bilməz. Ona görə də ümumən peyğəmbərlərin göndərilişinin heç bir mənası yoxdur. Təkrar olsa da başqa bir ifadə ilə. Peyğəmbərlərin gəlişi ehtiyacsızdır. Çünki insan ağlı onların dediklərini ya dərk edir, onların dedikleri ya insan ağlı ilə uyğundur, ya uyğun deyil. Əgər insan ağlı ilə uyğundursa, insan ağlının əlavə bir şeyə ehtiyacı yoxdur. İnsan özü-özünü onları dərk edir. Yox, əgər onların danışdıqları insan ağlına uyğun deyilsə, onlar kənara qoyulur. Ehtiyac yoxdur. Bu bir şübhədir. İnsanların zehninə atılır ki, peyğəmbərlərə ehtiyac yoxdur. Amma bu şübhədən cavab verməkdən ötürü bir neçə mətləbi diqqətlə gözdən keçirməmiz lazımdır. Əvvəla insanın, insan cəmiyyətinin qanuna ehtiyac duyduğu, insan cəmiyyətinin qanunlarla yaşamalı olduğu təkzib edilməz bir faktdır. Nə üçün dövlətlər, İnsanlar parlament seçirlər, parlament qanunverici orqandır, qanunlar qəbul olunur. Həmin qanunlar vasitəsilə cəmiyyət həyatının müxtəlif sahələri tənzimlənir. Deməli, insan cəmiyyəti qanunsuz yaşaya bilməz. Qanun mütləq və labüddür. Din fəqət bu sözü deyir. Deyir ki, cəmiyyət qanunsuz yaşaya bilməz, Allah öz qanunu göndərib. Allah əgər bu insanı yaradıbsa,
Allah da bu insanın idare olunmasından ötürü, insan cəmiyyətinin idare olunub, inkişaf etdirilməsindən ötürü qanunlar göndərmişdir. Həmin qanunların adına din deyilir. Dörd cəhətə peyğəmbərlərin gəlişinə ehtiyac var. Bir-bir onlara diqqət eləyək. Birinci cəhət bundan ibarətdir ki, düzdür, Allah Teala insana ağıl vermişdir. Ağıl insanda ən böyük nemətdir. Amma insan ağlı ilə yanaşı Allah Teala insana nəfs də vermişdir. Nəfs insanda çox böyük qüvvədir. Nəfs insanı ağlın etdiyi istiqamətdən əks istiqamətə çəkir həmişə. Nəfs çox insanlarda ağıldan daha güclüdür. Yəni biz əgər insanların davranışlarına fikir versək, insan davranışında əksər rol məhz nəfsin payına düşür. İnsanlar ağıllarına çox az qulaq asırlar. Baxmayaraq ki, ağılları onları dərk edir, həqiqətləri dərk edir. Amma sözə qulaq asan kimdir? Hamı nəfsin dalıcıdır, tam əksəriyyəti. Əli əleyhissalamın məşhur bir ifadəsi vardır, deyir, Kəmunə əqlun əsir, təhtə həvən əmir. Əsir olan ağıl, əmir olan nəfsin ixtiyarındadır. Yəni, nəfs əmirdir, patşahdır. Ağıl onun əmrindədir. Ağıl nəfsin əmrindədir. Ağıl nəfsdən aşağıdır. Yəni, hal-hazırda fakt onu görsə, fakt onu görsədir ki, insanlarda ağıl nəfsin nökəridir. Ağıl nəfsin əlində əsirdir. Deməli, insan olan varlıqda daima ağılla nəfs arasında bir rəqabət var, bir belə deyək, münaqişə vardır. Və insanların əksəriyyəti nəfsə meyillidir. Ona görə Əleyhissalamın başqa bir hədisində Həzrət buyurur, deyir, وَاِنَّ مَا هِيَ نَفْسِ اُرَوِّزُهَا بِالتَّقْوَى Bu mənim nəfsimdir, mən onu təqva ilə cilovlayıram. Yəni nəfs sanki ağla tabi olmayan, hətta ağla patşahlıq edən və sağ-sol tanımayan bir gücdür. Onu ancaq təqva cilovu ilə saxlamaq mümkündür. Ümumən, insanda iki güc vardır. Nari və nuri, məşhur bir ifadə vardır. İnsanda, insan ruhunda iki, belə deyək, tərəf mövcuddur. Nari və nuri. Nari, yəni insanı cəhənnəmə aparan nəfs. Nuri, yəni insanı cənnətə hidayət edən, ağla hidayət edən, həqiqətə hidayət edən ağıl. Məsələn, Qur'an-ı Kerimdən bu ifadələr götürülüb, nari və nuri. Bismillahirrahmanirrahim. Qu ənfusəkum və əhlikum narən və quduhən nas və l-hicarə. Özünüzü və əhlinizi nardan, yəni cəhənnəm odundan qoruyun. Hansı ki onların həmin cəhənnəm odunun oduncağı insanlar və daşlar olacaqdır. Deməli, insanda nari bir tərəf vardır. Yəni, insanı cəhənnəmə aparan bir tərəf vardır. Digər tərəfdən insanı həqiqətlərə hidayət edən, Allaha hidayət edən nuri bir tərəf vardır. Nur tərəfi. Bismillahirrahmanirrahim. Nuruhum yəs'a beynə əydihim və bi əymanihim yəqulunə Rabbana ətmim lənə nurana. Ahirətin günündə cənnət əhli, cənnətə gedəcək şəxslərin nurları onların qarşısından və sağ tərəfindən onlara yol göstərəcəkdir. Yəni, nurları onları hidayət eləyəcək. Nurlar onların qarşısında bir yol göstərən olacaq. Sanki bir mayak olacaq. Yəqulunə Rabbena ətmim lənə nurana. İlahi, bizim nurumuzu tamamla. Həmin o cənnət əhli belə dua eləyəcəklər. Yəni,
insanda nuri taraf var, yani ağıl tarafı var, nari taraf var, cehenneme aparan nefs vardır. Daim insanların içerisinde bu iki güç ve kuvve arasında bir rekabet vardır. Rekabet olduğu halde, demeli bir elave bir güce ve kuvveye ihtiyaç var ki insanın ağlını bu mübarizede desteklesin. Yani ağılla nefs mübarize aparır, münakişe edir, rekabet aparır. Kenardan bir kuvveye ihtiyaç var ki insanın ağlını desteklesin. Ona göre de Peygamber sallallahu aleyhi ve aleyh buyurur ki Peygamber zahiri ağıldır. Ağıl dahili peygamberdir. Yani aslında Allah Teala iki peygamber gönderip bir ağıl harici peygamber hemen o gönderilmiş 124 bin peygamber. Harici peygamberler, yani hayatta yaşayan peygamberler hemçinin dahil harici ağıldılar. Yani ağılla peygamber aynı sözü deyir. Sadece olarak hemen o peygamberler ağılın dediklerini nefsin mukabilinde destekleyirler. Bu Allah Teala'nın beşeriyete lütfüdür. İnsan, ben sende ağıl yaratmışam, nefs yaratmışam, bilirim ki nefs güçlü bir düşmendir. Ama senin nefsini məğlub etmekten ötürü, senin ağlını desteklemekten ötürü, ben kenardan bir güç ve kuvve gönderirim. Hemen kenardan gönderilen kuvvenin adı vahyidir, peygamberliktir, dindir. Demeli bu noktayı nezerden peygamberlerin hususiyeti, peygamberlerin faydası bundan ibarettir ki peygamberler ağılla nefs arasındaki mübarizede ağlı destekleyen kenar bir kuvve rolunda çıkış edirler. Bu bir. İkincisi ki peygamberlerin gelişine ihtiyaç var. Peygamberlerin gelişinin bir hikmeti var. Lap farz edeyim ki insan ağıl ve nefs mübarizesinde ağlın tərəfindədir. Yani ağlı qalibdir. İnsanlar özünün şəxsi məsləhətlərini, yani şəxsi faydalarını ağılla idarə edirlər. İnsanın öz şəxsi ehtiyaclarını ödəməsi, elm oxuması, sənət öyrənməsi, iş dalıca düşməsi, məsələn pul qazanması, bunlar hamısı insana lazım olan şeylerdir. Fərz edək ki, insan doğrudan da bu şəxsi işlərində ağla sökənir və hərəkət edir. Amma bəzən insan şəxsi məsləhətlə ümumi məsləhət arasında seçim etmək imkanı seçim etməli olur. Məsələn, biz bilirik ki, insan ictimai varlıqdır. Biz cəmiyyətdə yaşayırıq. Mən ağıllı insan ola bilərəm, öz ehtiyaclarımı ödəyərəm, öz işlərimin dalıca ağlımla hərəkət edərəm. Amma cəmiyyətə lazımlı olan sahələr də var axı. Həmin orada da mən iştirak etməliyəm ya etməməliyəm. Bu zaman, yəni insan şəxsi məsləhətlə, İctimai məsləhət arasında belə deyək, seçim etmək şəraitinə düşəndə bir qanuna ehtiyac var ki, bir belə deyək, kənar qüvvəyə ehtiyac var ki, təyin eləsin və sənə desin ki, insan, sən şəxsi məsləhətin ardıca düşmə, bu məsələlərdə ümumi məsləhətə tabi ol inan. Şəxsi məsləhət dalıca düşməyin yəni normaldır. Amma daha yaxşı olar ki, sən məsələn filan işlərdə, ümumi işlərdə faydalı ol. Nəinki şəxsi faydan üçün çalış. Bax, bu məsələlərdə həqiqətən də vəhyə ehtiyac vardır. Vəhy, yəni Allahın dini, peyğəmbər, vəhy bu məsələdə insana dəstək durur ki, mən
İctimai məsələlərə də yönəlim, təkcə öz şəxsi məsələlərimi düşünməyim. Demək, vəhiyin bu nöqteyi nəzərdən ciddi bir faydası vardır. Üçüncü önəmli cəhət. İnsan ağıllı varlıqdır. İnsan öz məsləhətlərindən ötürü çalışır. İnsan, belə deyək, həyatın sirlərini kəşf eləyir, kainatın sirlərini kəşf eləyir, yeni-yeni texnologiyalara yiyələnir və öz həyatını, yaşayışını rahatlaşdırır. Çox gözəl. Hal-hazırda yaşadığımız əsr texnologiya əsridir. Hal-hazır ki, insan texnoloji insandır. Texnologiyanın hakim kəsildiyi bir insandır. Hal-hazır ki, sivilizasiya da texnologiya sivilizasiyasıdır. Amma vəh deyir ki, sən texnologiyanı öyrən, təbiəti kəşf elə, kainatı kəşf elə, amma texnoloji və insani cəmiyyət yarat, nəinki təkcə texnoloji cəmiyyət. Çox qəribədir. İnsan təbiətində belə bir şey vardır. Yəni, hamı əslində bunu müşahidə edir. Deyirlər ki, texnologiya inkişaf elədikcə, sanki insanların insanlığı azalır. Sanki insanlar arasında məhəbbət, qardaşlıq, səmimiyyət azalır. Bunu çox insan müşahidə edir və çox insan deyir. Deməli, insan fitrətində belə bir şey var. İnsan nəfs, xüsusən nəfs bunu tətikləyir, belə deyək, bunu dəstəkləyir. İnsan kainatı kəşf etdikcə, kainatın sirlərini öyrənib, texnologiyaya yiyələndikcə, insan robotlaşır, insan öz hisslərini unudur. Robot insana çevrilir. Amma din nə deyir? Din vəhy bu nöqteyi nəzərdən çox önəmlidir. Vəhy insanın robotik insana, sırf texnoloji insana dönüşməsinin qabağını alır. Deyir ki, sən texnologiyanı öyrən, kainatı kəşf elə, amma həmçinin nə lazımdır? Həmçinin məhəbbət lazımdır, qardaşlıq lazımdır. İnnəməl müminunə ixvə, Qur'an-ı Kerimin dəsturu, Qur'an-ı Kerimin ismarıcı bundan ibarətdir. Möminlər qardaşdılar. İnsanlar arasında qardaşlıq, məhəbbət, ülfət, mərhəmət hissi güclənməlidir. Nəinki texnologiya inkişaf elədikcə bu hisslər arxa plana keçməlidir. Çox təəssüf ki, hal-hazır ki, zamanda biz bunu yaşayırıq. Deməli, vəhyin bu nöqteyi nəzərdən çox mühüm bir rolu vardır ki, vəhy insanı təkcə texnoloji insan olmaqdan saxlayır. Vəhy deyir, texnoloji və insani bir sivilizasiya qurun. Məhəbbət, rəhmət, qardaşlıq, paylaşım üzərində bir belə deyək, bir cəmiyyət qurun və bir yerdə yaşayın. Dördüncü cəhət, bu da çox önəmlidir. Baxın, insan ağlı lap belə kamilləşib. İnsan ağlı adətən insanın bu dünyada, bu qısa həyat müddətində nə cür yaşamalı olduğunu insana təlqin edir. Fərz edək ki, insanlar ağılları nəticəsində bu dünyada özlərinə rahat bir şərait yaradıblar. Elə mədəni, belə qabiliyyətlə, belə məhəbbətlə bir cəmiyyət qurublar. Bu yetərlidirmi? Yetərli deyil. Axı bu cəmiyyət insan həyatı qısadır. 70 il, 80 il, 90 il və bu bitir. Bu həyat bitirmi? Bu həyat bitirsə, bəs bundan sonraki həyat, din deyir ki, bu həyatla insan həyatı sona çatmır, bu həyatdan sonra başqa bir həyat vardır. Bizim ağlımız bu həyatdan sonraki ağlı dərk eləyir, eləmir. Bizim
Ağlımız uzaq başı bu həyatda bizə, məsələn, normal insan kimi yaşamağı təmin eləyə bilir. Amma ağlımız sonraki həyatı dərk eləsin, sonraki həyata hazırlaşsın, ağlımız bu həyatla sonraki həyat arasında bir irtibat qursun, bir bağlılıq qursun, bu həyatımızı sonraki həyat üçün bir hazırlıq mərhələsinə çevirsin. Xeyr, bu belə deyil, yoxdur bu. Bunu təmin edən güc və qüvvə nədir? Yalnız və yalnız vəhy, Allahın yeryüzünə göndərdiyi vəhy, peyğəmbərlər, müqəddəs kitablardır. Məhz vəhy, peyğəmbərlər, müqəddəs kitablar bu qısa həyatla uzun əbədi həyatı bir-birinə bağlayır. Bu qısa həyatı həmin o əbədi həyat üçün bir başlanğıc və hazırlıq mərhələsi qərar verir. Qur'an-ı Kerimdə çoxlu ayələr bunu bəyan edir. Bismillahirrahmanirrahim. Ya eyyuhəl insan, innəkə kadihun ilə rabbik, kədhən fə mülaqih. Ey insan, sən öz Rəbbinə doğru gedirsən və hökmən Rəbbinə qovuşacaqsan. Yəni, nə deməkdir? Yəni, insan, sən bu həyatda bitəcəksən, amma bu həyatdan sonra böyük bir həyat var, əbədi bir həyat var, sən həmin əbədi həyata qovuşacaqsan. Bizim ağlımız yetirmi bu həyatı əbədi həyata qovuşdurmağa? Xeyr, yetmir. Vəhiyə ehtiyac var. Quran deyir ki, bu həyat, اِنَّمَا الْحَيَاتُ الدُّنْيَا لَعِبٌ وَلَحْوٌ وَزِينَةٌ وَتَفَاخُرٌ بَيْنَكُمْ وَتَكَاسُرٌ فِي الْأَمْوَالِ وَالْأَوْلَادِ. Bu dünya həyatı oyuncaqdır, belə deyil, ləhv-ü ləbdir, əyləncədir, ziynətdir, təfaxurdur, insanların bir-birinə fəxr etməsidir. وَتَكَاسُرٌ فِي الْأَمْوَالِ وَالْأَوْلَادِ. Mən öz malımı çoxaldım, sən öz malımı çoxaldasan. Mənim 5 uşağım var, sən deyəsən mənim 6 uşağım var. Yəni, dünya həyatı bundan ibarətdir. Amma müvəqqətidir. Müvəqqətidir. Və insan ağlı uzaq başı bu dünya həyatında, belə deyək, insana müəyyən bir yol göstərə bilir ki, bu dünya həyatını idarə edə bilsin. Amma heç bir halda bizim ağlımız bizim əbədi həyatımızla irtibat qurmağa, belə deyək, yetərli deyil. Bəs bunu öhdəsinə götürən qüvvə hansıdır? Vəhdir. Deməli, hökmən və hökmən vəhiyə ehtiyac vardır. O ki, deyirlər, bizim ağlımız dərk eləyir, vəhiyə nə hacət? Vəh də bizim ağlımızın dediyini deyirsə, onsuz da ağlımız deyir, vəhiyə ehtiyac yoxdur. Yox, əgər vəh bizim ağlımızın əksinə sözlər deyəcəksə, zatən biz onu qəbul eləməyəcəyik. Xeyr, ağılla vəh mübarizədədir, ağlı dəstəkləməyə ehtiyac vardır. Şəxsi məsləhətlə ümumi məsləhət arasında mübarizə gedəndə məhz vəhiyə ehtiyac vardır. Ağıl uzaq başı insanı texnoloji insana çevirir, amma vəh texnoloji və insani bir cəmiyyət qurur. Dördüncüsü, vəh bu dünya ilə ahirət arasında bir irtibat yaradır. Bugünkü verilişimizin mövzusu bu qədər. İnşallah gələn görüşlərə dək. Və səlamu aleykum və rəhmətullah və bərakatuh. Və sallallahu alə seyyidina Muhammedin və alihi tahirin.